ABŞ-nin bir neçə şəhərində Çinin Ecovax şirkətinə məxsus robot tozsoranlar qəribə və qorxuducu davranışlar sərgiləməyə başlayıb. D-Bot X2 seriyasına aid ağıllı cihazlar qəfildən ev heyvanlarını izləməyə və daxili dinamiklərindən irkçi ifadələr qışqırmağa başlayıb. RTV ABC News-a istinadən xəbər verir ki, Minnesota'dan olan bir vəkil Daniel Svensson robot tozsoranların gecə yarısı ədəbsiz sözlər söyləməyə başladığını bildirir. Başqa bir istifadəçi isə cihazın evdəki iti qovduğunu deyib. Ecovax şirkəti hadisələri araşdıraraq robot tozsoranların hacker hücumuna məruz qaldığını müəyyən edib. Cinayətkarlar təhlükəsizlik sistemindəki zəiflikdən istifadə edərək cihazlara nəzarəti ələ keçiriblər. Mütəxəssislər hackerin IP ünvanını müəyyən edərək onun robotlara girişini dayandıra biliblər.